Bismillahirrahmanirrahim. Hazreti Ali Aleyhisselam öz nurani namesine 31. nameye belə devam edir. Rahinetil eyyam. Yani ötüb keçen günlerin elinde esir olan bir evlat. Hakikaten de maddi alemde zamanın esiri olmayan bir kəs yoxdur. Bu maddi alemde herkes zamanın elinde girovdur. Her bir kəs zamandan asılı ve zamanın tabiçiliğindedir. Zamandır ki bizleri özüyle çekip aparır ve biz o hara getdisə onunla getmək məcburiyyətindəyik. Zaman dünya sakinlerini öz ardıca sürüklədikcə onları haldan hala, şəkildən şəkilə salır. Yasin surəsində buyurulduğu kimi, Euzubillahimineşşeytanirracim Ve men nuammirhu nunakkishu filxalq Efela yaqilun Yəni, kime uzun ömür versək, onu xilqətcə dəyişib, tərsinə çeviririk. Yəni, qüvvələrini zəiflədərik. Heç düşünmürlərmi? Zaman uşaqları yeniyetmələri cavan həddinə çatdırır və cavanları da qocaldaraq qəbr evinə təhvil verməyincə əl çəkmir. Ondan sonra Həzrət belə buyurur, Rəmiyyətil məsaib, yəni bir övlad ki, dünya həyatında növbə-növ bəla oxlarının nişancahı və o oxların hədəfindədir. Bəla və müsibət dünya hayatının tərkib hissəsi və ayrılmaz bir parçasıdır. Allah dostlarından belə yan keçməyən bəla, müsibət hər kəs üçün qaçılmazdır. Çünki dünya evinin xəmiri elə ilk gündən bəla və çətinliklərlə yoğrulub. Ona görə insan yaxşı olar ki, bəla və müsibət məndən uzaq olsun deyə yersiz arzular eləmək əvəzinə özünü bəlalardan üzü ağ və qalib çıxmaq üçün hazır eləsin. Həzrət oğlunu bu iki sifətlə Rəhinətül əyyam, yəni zamanın əsiri, Rəmiyyətül məsaib və bəlaların nişancahı olan evlat kimi təqdim eləyir və bununla istəyir evladını qəflətdən oyatsın. Allah zamanı bizlər üçün mübarək qərar verib, bizləri bəla və müsibətlərdən üzü ağ çıxmaqda müvəffəq eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.